Ukrayna silahlı qüvvələrinin döyüşçüləri işğalçı Rus ordusuna məxsus təchizat maşınını sıradan çıxarıb. Maşında olan iki düşmən əsgəri isə məhv edilib. Görüntülər Telegram kanallarında yayılıb. Maşına baxış keçirən Ukraynalı döyüşçülər işğalçılara məxsus geyim və sursat aşkarlayıb. Здесь має бути вроді цьому. Лоб, білий полончик, а по білий скотч. Скотч! А, це наш тачі, да? Що там є? Чуєш? Парні не живе. Что это? Куча формы! Спартаковские! А, это реально, да? Дай мне сейчас, давайте повозьму на нахуй, тяки.